Zaqatala rayon sakini Gülşahnaz İbrahimova keçmiş kürəkəni və kürəkəninin qardaşı tərəfindən döyüldüyünü iddia edir. Bu barədə o Kanal 13-ə məlumat verib. Zaqataladan gəlmişəm. İbrahimova Gülşahnaz Kamil qızı ayın 23-ü, mart ayının 23-ü gecə saat 11-15 dəqiqə işləmiş. Qapıma keçmiş kürəkənim gəldi, məni çağırdı. Nəvələrimə mən baxırdım. Uşağın atası gəldi, məni çölə çağırdı. Uşağı istədi birinci. Sərxoş halda qardaşı ilə gəlib uşağı maşına qaçırmağı istəyəndə etiraz bildirdim ki, uşağı aparmasınlar. Qardaşı gəlib çox nalayiq söyüşlərlə söydü məni, vurdu. Başladılar saçımdan tutub seyrə sürütləməyə, döydülər. Başıma min dənə oyun açdılar. Sonra polis maşını gəldi, polis maşını məni zorla onların əlindən aldı. Onlar qaçdılar polisə, məni döyüb, özləri polisə məndən şikayətə getdilər. Şikayət edib, nə deyilmişlər? Uşaq, güya mən uşağı döymüşəm deyə. Uşağı, mən nəvəmi döyərəm mi heç? Mən heç vaxt nəvəmə əlimi də dəyməmişəm. Onlar mənim boynuma qoyurlar ki, mənim başıma, hər yerimə xəsarətlər yetirdilər ki, sən mənim uşağımı döymüsən. Deməli, həmən adam sizin keçmiş kürəkəniniz yoxsa? Keçmiş kürəkənimdir, qızım ayrılıbdır ondan. Qızım işə gedibdir, mən evdə oturub uşaqlara baxıram da. İndi özü də aliment vermir, kömək eləmir, nə ilə dolanaq biz? Mən də işləmirəm, pensiyam yox, bir şey yox. Fikirləşdim ki, qızım getsin, işləsin, ali təhsilli qızım var mənim. Dedim, sən işə gir. Mən uşaqlara baxacam da, atası da kömək eləmir, heç kim kömək eləmir. Çətin zamanda onun uşaqlarına baxıram, bu da mənə sağ olub da. Gülşahnaz İbrahimovanın sözlərinə görə, onun işinə baxan Zaqatala polis idarəsinin Ramazan adlı əməkdaşı məsələyə obyektiv baxmır. Əməkdaşımız adı çəkilən polis ilə əlaqə saxlayaraq onun da fikirlərini öyrənib. Polis nəfərinin sözlərinə görə, hazırda istintaq işi davam etməkdədir. İstintaq sona yetdikdən sonra hadisəyə obyektiv qiymət veriləcək. Yəni, araşdırma gedir də hələ bununla bağlı? Hələ araşdırma gedir. Hələ ayın 25-i ərzə daxil olub, araşdırma gedir olmalı. Təqsirləndirilən tərəflərlə də əlaqə saxlayıb məsələyə münasibət öyrənmək istəsək də, onlar danışmaqdan imtina etdilər.